uşaqlar daha yuxarı siniflərə keçdikdə dərs vəsaitləri artdığına görə çantaların ağırlığı inanın ki hər növbəti ilə görə daha da artır. Bir müddət kiçik övladımı məktəbə özüm aparıb gətirə bilmədiyim üçün böyük qardaşına tapşırmışdım. Müəyyən müddətdən sonra biz yoxlamalardan keçəndə sağlamlığında ciddi problem aşkarlandı, onurğasında əyilmə baş vermişdi. Həm öz çantasına, həm qardaşına kömək üçün onun çantasını apardığına görə. Bu məsələdən narahat olan təkcə valideynlər deyil. Şagirdlərin özləri də hər gün ağır məktəbli çantalarını daşımaqdan giley-güzar edirlər. Bizim sumkalarımız çox ağır olur. Kitablarımız da həddindən artıq çoxdur. 13 dənə vəsait var. Müxtəlif test kitabları və iş dəftərləri. Bunlarla bərabər də qələm qabı, dəftərlər və s. daha da çox ağırlıq olur. Arada valideynim kömək eləyəcək, amma özüm də getməyə öyrəşməliyəm. Çünki böyük siniflər olanda artıq valideynə kömək lazım olmayacaq. Bəs bir məktəbli çantasının çəkisi əslində nə qədər olmalıdır? Normadan artıq ağırlıq məktəblinin sağlamlığında hansı fəsadlara səbəb ola bilər? Beynəlxalq sınırda qəbul olunan fakt ondan ibarətdir ki, şagirdlərin ümumi çantasının həzmi onların deməli çəkisindən çox olmamalıdır. Yəni çəkisinin harasa 10-15%-ni təşkil etməlidir. Amma hal-hazırki durumda biz baxırıq ki, bəzi hallarda şagirdlər çantalarına əlavə iş dəftərləri hesabına və yaxud da evdən valideynlərin qoyduğu hər hansı qidaların və yaxud da suyun və digərlərinin hesabına onların çəkisi daha çox artır. Ekspertlərin bu məsələyə həll yolu kimi təkliflərindən biri elektron dəstliklərdir. Nəzərə alsaq ki, 2014-cü ildən gündəmə gələn e-dəstlik platforması karantin zamanı təhsil prosesinin yarımçıq qalmamasında bilavasitə rol oynayıb. Amma ənənəvi tədris bərpa edildikdən sonra isə bu format getdikcə populyarlığını itirməyə başladı. Elektron dərsliklə biz kağız daşıcılar üzərində olan vəsaitləri müqayisələndirsək, bu zaman elektron dərsliyin müsbət məqamları çoxdur. İlk növbədə, məsələn, şagird məktəbə hər gün təhsil məsələsində daxil olarkən çantasında ağır yük daşımır, konkret olaraq elektron dərslikdən istifadə edir. Eyni zamanda şagird üçün daha əlçatandır və ailə maddi cəhətdən daha çox itkiyə məruz qalmır. Təhsil ekspertinin təklifinə İlm və Təhsil Nazirliyinin münasibətini öyrəndik. Qurumun rəsmisi bildirdi ki, bu dəyişim uzun zaman alan bir prosesdir. Ölkə olaraq bu rəqəmsal dərsliklərdən istifadəyə keçmək üçün bizdə bütün məktəblərimizdə sürətli və kəsintisiz internet təminatı olmalıdır. Bir də ki, bir şagird bir kompüter nisbətinə çatmalıyıq. Hazırda bizdə ölkədə 9 şagirdə bir kompüter düşür. Bu istiqamətdə işlər davam eləyir. Mütəxəssis bildirdi ki, rəqəmsal dərsliklərə tam keçdikdən sonra da ənənəvi vəsaitlər dəbdən düşməyəcək. Çünki, məsələn, uşaqlara yazı bacarıqlarını aşılamaq üçün dil dərslərində iş dəftərlərinə ehtiyac olacaq. Aysel Əliyeva, Zamin Quliyev, Rüfət Əliyev, İTV Xəbər.